Esteri dağılandan sonra həm Avropada, həm Rusiyada insanların boyu artıb, bizdə işte 5 santimetr bu boy orta səviyyədən, esteri dövründən aşağı düşüb. Bu da onların sözsüz ki, qidalanması ilə lazımdır, ət, toyuq əti, balıq verilməlidir. Balıq istehlakı Azərbaycanda normadan 3 dəfə azdır. Bunun üçün ən azı 10 yaşına qədər uşaqlara müavinət verilməlidir. Bizim Sosial Müdafiə Naziri deyir ki, 211 min pensiyanı ləğv edib, 500 min manata qənaət edib. Əgər bunu siz təqdim eləsəz, bu bir istənilən psixologa deyəcək ki, burada məqsədindən ibarət olub ki, yəni qənaət edilsin. Ona görə də mən təklif edirəm ki, bu ünvanlı sosial yardımların verilməsi məsələsi tapşırılsın, o siyahın hazırlanması bələdiyyələrə, yerli icra hakimiyyət orqanlarına. Sonra o nazirliyin tərkibindəki komissiya var, o komissiya ləğv olunmalıdır və Səhiyyə Nazirliyinin verdiyi arayış əsasında insanlara əlillik təmin olunmalıdır. Bizdə məsəl üçün 5 uşağı olan anaya 55 manat cəmi müavinət verilir. Qonşu Rusiyada 3 və daha artıq olan uşağa əgər ailə mənzil növbəsinə dayanıbsə, növbədən onlara birbaşa dövlət tərəfindən mənzillər verilir, evlər verilir. Yəni, fərqə mən göstərmək istəyirəm. Ona görə də biz çalışmalıyıq ki, burada faizlərlə qeyd olunurdu ki, o filan faiz artıb, müavinət, bu filan qədər faiz artıb. Rəqəmlərlə demək lazımdır ki, xalqımız bilsin ki, bax, neçə manat müavinət alırdı, indi artım nəticəsində nə qədər olacaq. Və bu rəqəmlərlə göstəriləndə biz görəcəyik ki, bu rəqəmlər çox cüzidir. Ona görə də mən hesab edirəm ki, doğrudan da ciddi islahatlar aparmaq zamanı gəlib çatıb, hökumətimiz bu barədə ciddi düşünməlidir.